بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين، أما بعد. Kardeşler, teravih araştırıcımız devam edir. Allah Azze ve Celle'nin izniyle. Bugün ayın 26'sı, bir haftanın orucunu artık Allah Teala'nın izniyle tamamlamış hesap olundu. Kısa tövsiyem, bu istirahat zamanı teravih arasında ondan ibarettir ki birçok insanlar var ki ibadetlerde sehvenkarlık edirler. İbadetlere tembellikle yanaşırlar. İbadetlerde ümumiyyətlə tembelliğin sebepleri var. Yaxşı olar ki biz bu sebepleri bilir ki hatta ibadetlerde sehvenkarlık edip tembellik etmeyin. Bunlardan birincisi esas İnsanın ibadətlərdə səhlənkar olmasının əsas birinci səbəbi günahın bütün növləri. Günahın hamısı, bütün günah növləri. İstəyirsən gözlə olan, istəyirsən əllə olan, ayaqla olan, ağızla olan. Bütün günah növlərinin hamısı insanı ibadətlərdən soyutur. İnsana səhlənkarlıq qapısı açır. Ona görə iki şey lazımdır. Birincisi, günahları etməmək. İkincisi de günahları etdikdən sonra tövbəni gecikdirməmək. Əgər bir insan etsə günah və sonra tövbəni gecikdirsə, həmin insanda səhlənkarlıq baş verir, xüsusən də Allah Azze ve Celle'nin əmrlərini yerinə yetirmək məsələsində. İkinci səbəblərdən, insanın ibadətlərdə səhlənkar olmasının səbəblərindən insanın ölümü az xatırlaması. Bilirsiniz, kardeşler, insan öldüsə bütün əməl dəftərləri qapanır və o insanın üzərində düşən sadəcə etdiklərindən ahirət günü hesaba çəkilmək olur. Peyğəmbər sallallahu aleyhi və sələm bizləri başa salmışdır ki, bu dünyada əməl var, hesab yoxdur. Əməl var, hesab yoxdur. Ahirətdə isə hesab var, əməl yoxdur. Ona görə ölüm insanı apardısa bu dünyadan, bütün dəftərləri qapanır, üç şey istisna. Əgər bir elm qoyub getmiş olarsa, ona savab gedir. Salih övlad qoymuş olarsa, ona savab gedir. Bir də sadaqatul cariyə, yol çəkdirmiş olarsa, körpü saldırmış olarsa, nə bilim, su çəkdirmiş olarsa, belə əməllərin də savabı adamı gelir öldükdən sonra. Lakin, qardaşlar, O insanlar ki, ümumiyyətlə ölümü unudurlar, xatırlamaq istəmirlər. Ölümdən danışanda elə düşünürlər ki, sadəcə başqalarının başına gələcək, onun deyil. Belə olduğu halda həmin insanlar ibadətlərə səhlənkarlıqla yanaşırlar. Və bu baxımdan da ölümü xatırlamaq insana fayda verir. Üçüncü səbəblərdən insan həyatında sonra qapısı açması. Nə deməkdir sonra qapısı? Yəni, deyirsən ki, gəl namaz qıl, deyir sonra qılacam. Oruç qıl, sonra oxuyacam. Gəl cəmat namaz qıl, sonra qılacam. Həccə getdinəm, sonra gedəcəm. Nə bilim, filan günah tərk elə, sonra edəcəm. İnsan həyatında özünə sonra qapısı açması insanı ibadətlərdən məhrum edir, ibadətlərə insanın səhlənkarlıqla yanaşmasına səbəb olur. Həmçinin ibadətlərdə səhlənkarlığın səbəblərindən, qardaşlar, bir insan özündən razı qalması. Əgər bir insan özünü bəyəndisə, özündən razı qaldısa, həmin insan ibadətin ləzzətindən məhrum olunur və bunun səbəbi ilə də dolayısıyla həmin insan səhlənkarlıq edir ibadətlərdə. Həmçinin, qardaşlar, ibadətlərdə səhlənkarlıq etmək səbəblərindən, ibadətlərdə səhlənkarlıq etmək səbəblərindən Bir insan üzərinə nəsihət qapısını bağlaması. Yəni, heç kəsdən nəsihət tələb eləmir. Başını sallayır aşağı, gedir, gəlir, öz işində gücündədir. Kimdənsə nəsihət tövsiyə eləmir. Belə olmaq insana şər qapısı açır həmişə. Ona görə müsəlmanın qəlbi, qardaşlar, açıq olmalıdır nəsihətə qarşı. Daima başqalarının nəsiyyət almağa, başqalarının böyük nəsiyyətlərini dinləməyə qəlbin açıq olmalıdır, təhəmmülü olmalıdır, səbrin olmalıdır
ki, hətta səndə iman yüksələ və səndə ibadətlərə sevgi oyana. Allah Azərə və Cəllə bizlərə iş tüfaqlarını etsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizi davəl etməyə nəsib eləsin. Və sallallahu sələm, və barik alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.